Bu mənzərə Belarusda aparılan Rusiya-Ukrayna danışıqlarından ümidi kəsir. Bugün Ukraynanın Xarkov şəhəri qrad qurğularından atəşə tutulub. Ukraynanın Daxili İşlər Nazirliyi onlarla insanın öldüyünü və yaralandığını xəbər verir. Kiyevdə isə komendant saatı 20:00-dan 7:00-a qədər uzadılıb. С критичной инфраструктурой, где немає жодного військового об'єкту. Düşmən Xarkovun kritik infrastrukturunun olmadığı, Rusların hədəfə ala biləcəyi silahlı qüvvələrinin mövqelərinin olmadığı bütün yaşayış məntəqələrinə atəş atdır. Alekseyevka, Saltovka və Pavlopol rayonlarında mərmilər var. Onlarla dinc sakin ölür. Bu, gün ərzində insanlar apteklərə yemək, içməli su üçün getdikdə baş verir. Bu, cinayətdir. Це жорстокий цинизм. Rusiya tərəfi Ukraynanın mülki infrastrukturu atəşə tutmaqda günahlandırır. Donetsk vilayətində yerləşən Gorlovka yataqxanasının atəşə tutulması nəticəsində 3 nəfər ölüb, 7 nəfər isə yaralanıb. Bu arada Rusiya Müdafiə Nazirliyinin rəsmisi daha 2 yaşayış məntəqəsinin nəzarətə götürüldüyünü xəbər verir. Rusiya не начинала военные действия. Россия их завершает. Rusiya hərbi əməliyyatları başlatmayıb, Rusiya onları bitirir. Hərbi əməliyyatlar və Donbasdakı əhalinin məqsədyönlü şəkildə məhv edilməsi Kiyev rejimi tərəfindən 8 ildə həyata keçirilir. Bu müharibə zamanı yüzlərlə uşaq, 14 min insan həlak olub. Buna son qoymaq lazım idi. Hazırda Rusiya-Ukrayna cəbhəsində dəqiq olan tək şey var. Müharibə davam edir və insanlar ölür. Fidan Şakirqızı, İTV Xəbər.